Azərbaycanda əhalisi ən az olan 27 kənd. Bu kəndlərdə əhalinin sayı 15 nəfəri keçmir. 1. İsmaili rayonu Pereqanım kəndi. 1 nəfər yaşayır. İsmaili rayonu Gənzə kəndi. 1 nəfər yaşayır. Neftçala rayonu Kürdilli kəndi. 1 nəfər yaşayır. Neftçala rayonu Qızqayıtlı kəndi. 2 nəfər yaşayır. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ağsu rayonunun Kövlüc kəndi 4 nəfər yaşayır. İsmaillı rayonunun Daha kəndi 4 nəfər yaşayır. Siyazan rayonunun Əlməkolu kəndi 4 nəfər yaşayır. İsmaillı rayonunun Keşxurt kəndi 4 nəfər yaşayır. Xızır rayonunun Güney Qışlaq kəndi 5 nəfər yaşayır. Siyazan rayonunun Müşkül Qazma kəndi 5 nəfər yaşayır. Xızır rayonunun Vərdax kəndi 6 nəfər yaşayır. Ağsu rayonu Xasıdərə kəndi 8 nəfər yaşayır. Qax rayonu Bağtala kəndi 8 nəfər yaşayır. Yardımlı rayonu Şələ kəndi 8 nəfər yaşayır. Siyazan rayonunun Çolanı kəndi 10 nəfər yaşayır. Daşkəsən rayonu Çaykənd kəndi 10 nəfər yaşayır. Siyazan rayonunun Köhnə Quşçu kəndi 10 nəfər yaşayır. Yardımlı rayonunun Musa kəndi 11 nəfər yaşayır. Siyazan rayonu Qərəh kəndi 11 nəfər yaşayır. Xızır rayonu Təzəkənd kəndi 12 nəfər yaşayır. Ağsu rayonunun Kəndaxan kəndi 13 nəfər yaşayır. Xızır rayonunun Qızıl Qazma kəndi 13 nəfər yaşayır. Şabran rayonu Qarasaylı kəndi 13 nəfər yaşayır. Xızır rayonunun Əmbizlər kəndi 13 nəfər yaşayır. Xızır rayonu Tudar kəndi 14 nəfər yaşayır. Şabran rayonu Hacı İskəndərli kəndi 14 nəfər yaşayır. Şabran rayonu Nohurlar kəndi 15 nəfər yaşayır. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.